Şahkərə. Deməli, vəziyyət belədir. Babayalar, cənab. Gördünüz özünüzdə, üzdürdünüzü, vəziyyət nə yerdədir. Gəldi burada Səmiyyən Abdullah, bu boyda ərazini tam satır. Tam satır. Qartdakı talihat, tam satır. Satır, deməli, indi də bitkə burada həyətimiz qalır. Həmin ərazini tutmaq istəyir. Bu barədə biz hamımız yığışıb, cənab prezidentinə müraciət eləmişik. Biz isə prezidentinə müraciət eləmişik, rəsmi şəkildə. Eldar Əzizov rəsmi müraciət eləmişik. Nərman rayon icra hakiminin heyətindən müraciət eləmişik. Heç bir nəticəsi yoxdur, yoxdur. İndi mən o məni qınayan kişilərdən soruşmaq istəyirəm. Mən bu rejimi necə deyim ki, bu rejim cicişdür? Necə deyim mən? Nətə razı qalım mən bu rejimlə? Dərdim mən kimə deyim? Prezidenti demişəm. Vicə prezidenti demişəm. Mən dərdimi kimə deyim? Hara deyim? Bax gəlir müxtəlif adamları alladır. Ki, cimə 5 manat, 3 manat pul qoyur. Ki, gəlir arada qarışıqlıq salırlar, nə edirlər? İmkan vermirlər yaşamağa. İmkan vermirlər, öz həyətimizdə yaşamaq imkan vermirlər. Tutur, bu boyda ərazini satır bu adam. İndi bu ərazini təzədən hasara alınıb. İndi bu ərazini hasarı götürüb çəkmək istəyir bura ki, mən o ərazini genişləndirirəm. Ora mənə azlıq edir. Yəni bu ərazi əslində bu binanın ərazi. Hamısı, hamısı, bax bunlar gözdən 50-lərin ərazisi olur. 59-u 103-ə izbat ərazimiz. Buradan, bu binanın qabağına bu izə 59 metr alınsa ərazimiz bizim. Rəsmi ərazimizcə izbat ərazimizdir. Yaxşı, biz də dərdimizə hara deyik? Kimə deyik biz? Hara deyik biz? Deməli, bu ərazi Gözdən Əlilər Cəmiyyəti İctimai Birliyinə məxsusdur. Burada, deməli, 27 yanvar 2015-ci ildə müqavilə bağlanıb Sevinc MMZ ilə. Güya biz burada 5 bina tikiləcək və həmin binalardan bizə 75 mənzil veriləcək. Onun 45-i buradan, 30-u isə digər yerlərdən ola bilər. Müqavilədə belə yazılır. Fas gördüyünüz bu bina ki var, artıq tikilib. Bu binada bir dənə də kürlərə yer verilmədi. Çünki mənə məlum olan məsələ artıq hamıya bu satılıb. Burada bir dənə də yer yoxdur. O tərəfdə də indi ikinci bina tikilir. Bilmək olmur, oradan Gözdən Əlilərə mənzil veriləcək ya verilməyəcək, ad qoyulub. Gözdən Əlilər üçün bina tikilir və orada mənzillər veriləcək. Bu, Ceyhun Hacıbəylidə də vaxtı ilə belə bir olmuş, hadisə olmuşdu. Orada da müqavilə var idi ki, Gözdən Əlilər Cəmiyyəti üçün bina tikiləcək, mənzil veriləcək. Artıq o mənzillərdən biri də Gözdən Əlilərə verilmədi və satıldı. Və satıldı. Biz Nazirlər Kabinetində olanda bizə bildirdilər ki, sizə 45 mənzil verilib buradan. Fatimir Abdullayev sizə məlumat verdi, Korrupsiyaya Qarşı Mübarizə İdarəsində də məlumat verdi ki, mən oradan 700 kvadrat metr yer götürmüşəm. Yaxşı 700 kvadrat yer götürmüşsənsə, bunun arenda haqqı kimə çatır? Bu bir. İkincisi, sənin mənzil fonduna ehtiyacın olduğu bir halda sənin nə ixtiyarın var oradan sən yer götürəsən? Bu bizə lazım deyildi. Prezident bu binanın açılışında gəldi və əli ilə göstərdi ki, burada Gözdən Əlilər üçün bina tikilsin. Amma bunlar isə bu fürsətdən istifadə edib, öz çirkin məqsədləri üçün istifadə edirlər. Və dövlət başçısına da yalan məlumat verilib. Gözdən Əlilər üçün bina burada tikilməlidirlər. Bunlar isə axtarışdadırlar ki, harada yer tapa Gözdən Əlilər üçün bina tikək və onları mənzillər verilər. Yox, heç sadəcə olar. Siz istəyirsiniz bizim ona da fikrimizi bilmək. Bəli. Gəlin komitəyə, birbaşa sizinlə oxu. Bu məsələni bilir. Komitə yerində gəlmişsiniz də, indi yerində izah eləyir ki, yəni burada hasar çəkmək qanunudur ya qanunudur, oranı hasara salmaq olar, olmaz. Mən sizə deyirəm ki, bu hasar müvəqqəti olaraq çəkilibdir. İkinci işlərə başa çatırdıqdan sonra təhlükəsiz bağlıqla, eyni zamanda hətta bir səyahətgahın sahəni genişləndirməsi, təhlükəsiz, rahat və sakinlərin asidə, səmərəli vaxtın keçirilməsi üçün müvəqqəti olaraq qarşılaşdırılır. Bizi dəfələrlə Səmiyyən Abdullah alladı. Bu cür alladı. Bizi dəfələrlə Səmiyyən Abdullah bu cür alladı. Bu cür aldı, nədir? İstəyirsiniz bizə ətrafı?
Gəlin o boyda ərazi satılır. Yəni sakinlərin narahatçılığı budur ki, yəni onlar hasara salınacaq, orada digər obyektlər tikiləcək. Yox, heç bir obyekt tikilməyəcək. Anladın bizi Səmiyyən abla. Baş planda da onun nəzərdə tutulur. Anladın biz. Biz kimi yeni yaşayış binaları tikilir, nəzərdə tutulur 75 dənə gözdən 50 mənzillə təmin olunması. Mövcud tikilən binanın, bu binanın arasındakı arazkəsmə hasarı var. Bəzi gözdənlərimiz elə bilirlər ki, burada hər hansı bir qanun pozuntusu gedib, heç bir qanun pozuntusundan söhbət gedə bilməz. Tərk şəhər salınmanın verdiyi bizə razılaşmaya əsasən mövcud qaydalara uyğun olaraq tikinti işləri aparılır burada. Və şəhər salınmanın nümayəndələri vətəndaşların şikayətinə əsasən bir daha əraziyə baxış keçirdilər. Mövcud olan problemləri, çətinlikləri, hansı məsələlər varsa bu aydınlıq gəldi və aydınlıq oldu ki, burada hər hansı bir qayda pozuntusu yoxdur. Sakinləri narahat edən odur ki, yəni həmin ərazidə kiçik yaşayış obyektləri, nəsə kiçik. Yox, heç də biz sakinlərlə razılaşdıq ki, mövcud hasarın dəmir məhəccirlərlə binanın iki hissəyə ayrılmasına olaraq şirkət tərəfindən köməkli göstəriləcək. Lazım olan bütün onların istirahatı, asuda vaxtları üçün çəmələr istifadə olsun, bütün imkanların yaradılması nəzərdə tutulur. Və bu problemi də qaldırırız. Sadəcə olaraq burada anlaşılmazlıqdır. Anlaşılmazlıqdır bugün şəhər salınma Arxitektura Dövlət Komitəsinin nümayəndələri birbaşa əraziyə siz də gördünüz ki, baş çəkilə bu məsələlər aydınlıq gəldi.